Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube izləyicilərimiz. Bugün sizə elə bir həyət evini təqdim edəcəm ki, inanın ki, bu evimiz bir həftə ərzində satışda qalmayacaq. Həm yerləşmə yerinə görə, həm də evin keyfiyyətinə görə. Sənədi, evin də torpağında kupçası, mərkəzi kanalizasiyalı. Evində heç bir zabora bitişiyi yoxdur. Sağından, solundan, arxa tərəfindən zaborundan məsafəsi saxlanılaraq tikilib. Evimizin yerləşmə yeri Yeni Ramana qəsəbəsi Akasiya Şadlıq Sarayına yaxın məsafədə, yoldan 50-60 metr məsafədə, 2 sotun içində yerdən 7-8 daş kürsüdə tikilib. Ev mərtəbə arası monolit betondur, kənarlarından kolon verilərək tikilib. Evin həyəti tam daşla döşənilib. Heç bir zabora bitişiyi yoxdur gördüyünüz kimi. Həyətimiz tam daşdır və kənar hissələrindən də boş torpaq sahəsi saxlanılıb. 2 mərtəbəlidir, 5 otaqlıdır. Evin ümumi sahəsi də 200 kvadrat metrdir. Hər mərtəbənin hamam sanitar qovşağı var. Ev tam hazır, giriyaşadır. Mətbəx mebeli var, hamam sanitar qovşağın bütün aksesuarları var. Otaqlarda pərdələri, lüstrləri hamısı alınıb. Pərdələrin rəngi də otağın aboyunun rənginə uyğun olaraq seçilib. Qazı suyu işığı daimidir. Evin hər tərəfi də yaşayış olan yerdir. 214 sayılı marşrut da evin yaxınlığından keçir. Kombinin radiatorları da var, aparatı da var. Burada mətbəx hissəmizdir. Gedək ikinci mərtəbəndə sizə göstərim. Bununla da videomuzu tamamlayaq. Qiyməti 195.000 manatdan satışa çıxıb. İnşallah ki, real alıcılar da olsa qiymətdə endirim olunacaq ev sahibi tərəfindən. Burada gəlir bir yataq otağı. Pəncərələrin hamısı şəbəkə pəncərədir. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Evlə bağlı da nə suallarınız olsa, buyurun zəng edin, məlumat alın. İzlədiyiniz üçün təşəkkür edirəm.